Soroşun adamı olan Nikol Paşinyanın Kremlin adamı sayılan Ser Sarkisyanı çevriliş yolu ilə devrirək hakimiyyətə gəldiyi hamiya məlumdur. Nikol Paşinyan çevriliş və ümumxalq hərəcatı zamanı hər dəfə tribunalarda Sarkisyana Qarabağ səhibinə geri verin deyərək öz mövqeyini qəti şəkildə ortaya qoyurdu. Nikol Paşinyan öz xalqına bir üzə verməsə də Qarabağdan qurtulmaq istəyirdi. Paşinyana görə Qara Qabağ Ermənistan üçün artıq yüklü idi. Qara Bağı Azərbaycanə geri verməklə həm artıq yükləndən xilas olmaq, həm Rusiyanın Qapazaltısına çevrilməkdən qurtulmaq, həm də ölkəsinin üzünü Rusiya tərəfdən çevirib Avropa ittifaqına inteqrasiya etmək istəyirdi. Çünki Rusiya Qara Bağı geri verməklə qorxudaraq indiyənə kimi Ermənistanı öz asıllığında saxlayırdı. İkinci Qara Bağ savaşının başlanmasına yaxın Nikol Paşinyan Qəstən Qarabağ Ermənistanıdır kimi sərsəm açıqlaması ilə Azərbaycan xalqını sanki cin atına mindirmiş oldu. 27 sentyabr-10 noyabr ikinci Qarabağ savaşında müzəffər ordumuz bütün ətraf rayonları və Qarabağın bir hissəsini azad etməklə Ermənistanı kapitulyasiyaya məcbur etdi. Nikol Paşinyan istəyinə tam çata bilmədi. Çünki Rusiya Nikolun bu planına zərbə vuraraq Ağdərə, Xocalı, Xankəndi və Xocavənddə həm öz sülh məramlarını yerdərək Qafqazda zəiflədiyi mövqeyini yenidən müvəqqəti də olsa gücləndirdi. Həm də Nikol Paşinyana artıq hücuz saxlamış oldu. Son zamanlar Azərbaycan-Ermənistan sərhədində baş verənlər Azərbaycan əskərlərinin qaragölü nəzarətə götürməsi, Vardenis istiqamətdə bir neçə mövqeydə irəllərləri nəzarət alması, Rusiyanın isə Paşinyanın reytinqini aşağı salmaq üçün bu olaylara göz yumması və sər olaylar Nikol Paşinyanın KTMT-yə müraciət etməsi ilə nəticələndi. Əslində Nikol Paşinyan anti-rus siyasəti yeredirdi və özü qərb yönümlüdür. Kremlin isə Paşinyanı Gözdən çıxarıb öz adamlarını gətirməklə Ermənistanda zəəflədiyi mövqeyini gücləndirmək istəyir. Paşinyan buna görə də Rusiyanın lideri olduğu KMT-nin Ermənistan'a hərbi yardım göstərməyəcəyini bilə-bilə qəsdən müraciət etdi. Çünki əgər o seçilsə, məğlubiyyətin günah keçisi olaraq Rusiyanı hədəf taxtasına qoyacaq. Daha sonra isə Rusiya Ermənistan'a heç bir yardım etmədi deyərək həm Rusiyanı öz cəmiyyətinin gözündən salacaq, həm də KTMT-dən çıxış biletini almış olacaq. Həm də Avropa İttifaqına inteqrasiyasını sürətləndirəcək. Bununla da Rusiyanı Qarabağda çətin vəziyyətə salaraq sülh məramlarının orada olmasını sual altına salmağa məcbur edəcəy. Rusiya isə bunların baş verəcəyindən əmindir və Nikol Paşinyanın seçilməməsi üçün əlindən gələni ardına da qoymur. Bizə qarşıda çox çətin sınaq gözləri və inanıram ki, Azərbaycan bu sınaqdan üzü ağ çıxacaq və heç kimin bundan əsla şübhəsi də yoxdur. Hələ işğal olunmamışdan 2 ay öncə Xocalı soyqırımından sonra Rusiyanın Azərbaycandakı qoşunlarına rəhbərlik edən generallar pul müqabilində Xocalını qaytaracaqları barədə prezident Ayaz Mütəllibov va söz vermişdilər. Konkret az xəbər verir ki, Onu o dövrdə Azərbaycan parlamentinin üzvü olmuş politoloq Cümşüd Nuriyev moderator azəm əhşdaşının Şuşanın işğalından sonra o vaxt istəfadə olan ex-prezident Ayaz Mütəllibovun hakimiyyətə qayıdacağı təqdirdə Rusiya generaliteti ilə bu şəhərin qaytarılacağı haqqında razılığa gəlməsi barədə məlumatınız olmuşdumu sualını cavablandırarkən söyləyib. Yadımdadır ki, 1992-ci ilin martın əvvəllərində Biz o dövrün qeyrətli icra başçıları, iş adamları, imkanlı adamları vasitəsilə 300 min dollara dək vəsait toplayıb Gəncədəki 104-cü Hava Desant Diviziyasının komandiri Şerbaka vermişdi. Şerbak söz vermişdi ki, Ayaz Mütəllibov hakimiyyətdə qalacağı təqdirdə martın 8-də Xocalını Erməni hərbi birləşmələrindən azad edəcəklər. Sadəcə bizim səfimiz ondan ibarət oldu ki, Xalq cəbhəsinin nümayəndələri ilə danışıqlarda Şirbaqla bu razılığımızı açıqladıq və onlardan 2 gün mühlet istədik ki, mitinqləri dayandırın və imkan verin. Xocalını qaytaraq. Lakin onlar məsələni bilən kimi dərhal martın 5-6-sında parlamentin müasirəsini təşkil edib tələb qoydular. Ayaz Mütəllibov istifa versin. Buna görə də Xocalının azad olunması baş tutmadı. Özü də ruslar yalnız Xocalını deyil, əsgəranın da Firanəki və Pircamal kəndlərinin eləcə də Xocalı hava limanının da Azərbaycanın nəzarətinə keçəcəyinə söz vermişdilər. Laçının işğalından öncə yenə də Rusiya generalları ilə Mütəllibov arasında Şuşanın qaytarılması haqqında danışıqlar olmuşdu. Lakin yenə də Axeyc liderlərinin nəyin bahasına olursa olsun hakimiyyətə gəlmək məqsədini qarşılarına qoyması bunun qarşısını aldı deyə sabiq deputat bildirib. Azərbaycanda keçirilən hərbi təlimlər hansısa təhlükənin olması demək deyil, amma biz bilirik ki, Ermənistan bir müddət keçdikdən sonra Azərbaycana qarşı terror və cinayət hadisələrini həyata keçirə bilərlər. Bu sözləri hərbi ekspert Ramil Məmmədli redaktoraza çıxışlamasında bildirib. Onun sözlərinə görə belə halların qarşısını almaq, xüsusən Erməniləri kompakt yaşadıqları ərazilərdə qarşıya çıxa biləcək hadisələr barədə dövlət əvvəlcədən tədbirlər görür. Ermənistan mövcud olduqca Azərbaycan üçün terror təhlükəsi həmişə var. Bundan qorunmağın yeganə yolu tədbirli olmaqdır. İstənilən işğaldan azad edilmiş ərazilərimizə düşmənin sızmaları və terrorçu əməlləri ola bilər. Azərbaycanda artırışda olan erməni terrorçularının zərərsizləşdirilməsi istiqamətində nə kimi addımlar atıla bilər? Sualına isə ekspert belə cavab verir: Rusya sülməramlarının arxasında gizlənən Vitali Balasanyan, Arayı Karutunyan və digər terrorçular var. Biz onları tanıyırıq. Azərbaycanda soyqırmaq planları həyata keçiriblər. Onların məsuliyyətə cəlb olunmaları üçün Azərbaycan tərəfi cinayət işi açıb. İlkin imkanda həbs olunacaqlar. Amma reallıq budur ki, onların arxasında dayanan özlərini siyasətçi kimi qələmə verən qurumlar var. Ona görə də bu şəxsləri həbs etmək çətindir. Sabik nazirdən Ermənlər zaman zaman bu torpaqları tərk edib gedəcəklər açıqlaması. Xan kəndində Ermənlərin son dərəcə ümütsüz olması barədə erməni mənbələrinin xəbərləri təsdiqlənir. Rusiyalı tarixçi və politoloq Oleg Kuznetsov da bu barədə açıqlama verib. Xan kəndindəki Ermənlər çox depressiv şəraitdə yaşayırlar. Hazırda o bölgədə yaşayan Ermənlərin sosial durumu çökmə ərafəsindədir. Qarabağda hələ də o qalan separatçı rejimin qalıqları özünün iqtisadi vəziyyətini qarşılamağa qadir deyil və hətta öz təhlükəsizliyini təmin etməyi bacarmır. Ümumiyyətlə, Xançəndində, Xocalda yaşayan ermənilər Rusiya Federasiyasından göndərilən humanitar yardımdan asılıdırlar. Ona görə də separatçı rejimin qalıqları düşünürlər ki, bundan sonra nə edə bilərlər? Hazırkı vəziyyətdə gələcəkləri necə dəyişə bilərlər deyə o bildirib. Politoloq bildirib ki, Arayi Karutunyan və Vitali Balasanyanın Moskvanın əmrlərini yerinə yetirməkdən başqa çıxış yolu yoxdur. Arayi Karutunyan və Vitali Balasanyan anlamalıdırlar ki, sülh məramlarının komandanına qarşı çıxarlarsa, aralarında qarşıdurma baş verərsə, onların Qarağaqda azad günlərinə saylı saatlar qalacaq. Onlar hətta həbs oluna bilərlər. Hətta İravana aparılmadan birbaşa Baqıya təhvil verilə bilərlər. Bu şəxslər Azərbaycan Respublikasının Baş Prokurorluğu tərəfindən Interpol vasitəsilə beynəlxalq axtarışa veriliblər. Ona görə də onlar rahatlıqla başqa təhvil verilə bilərlər. Bunun içində Arayiq və Balasanyan məcburdur ki, Rusiya sülh məramlı kontingentinin verdiyi bütün təlimatları, tapşırıqları yerinə yetirsinlər. Bu təlimatlara əməl etməsələr ağır nəticələri ilə üz-üzə qalacaqlar. Şu adda ki atəş vaşanlıqdan sonra daha da depressiv vəziyyətə düşən Qarabağ ermənilərinin son ümid yeri bəllidir. Baçı buna doğru da gedirlər. Kuznetsovun deməyindən də anlaşılan odur ki, separatçılar daha onlara kömək edə bilməyəcəklər. Onlar da sülh məramlarının dediklərinə əməl etmək zorundadırlar. Rusiyalı ekspertin dedikləri və müşahidə olunan gedişat Xan kəndindəki rejimin və oradakı erməni əhalinin taleyinin həm Rusiya sülh məramlarından, həm də Bakıdan aslı olduğunu və rejimin tədricən dalana dirəndiyini söyləməyə əsas verirmi? Sabit Nazir professor Fikrət Yusibov yeni müsahibəta bildirdi ki, əslində vətən müharibəsindəki acınacaqlı məğlubiyyətdən sonra ermənilərin bu torpaqlarda yaşaması onlar üçün ağırdır. Ağlı başında olan erməni yaxşı başa düşür ki, İkinci Qarabağ savaşına qədər onlara həm Ermənistan hakimiyyəti, həm separatçıların başçıları, həm də xarici dəstəkləciləri tərəfindən verilən vədlər tamamilə əsasız və mənasız imiş. Bu savaş bütün qaranlıqlara aydınlıq gətirdi. İndi Erməni həm də rusiyalı analitiklərdə yaxşı başa düşür ki, ruslar onadan keç tez gedəcək və Belə olan halda bu torpaqlarda on illər boyu törətdikləri yaramazlıqlar fonunda onların Qarağaqda yaşaması çətin olacaq. Artıq indidən həmin ermənlərin maddi iqtisadi problemləri fəlakət həddinə çatıb. Onların yeganə yolu onların yeganə xilas yolu Azərbaycanın pasportunu qəbul edib Azərbaycan vətəndaşı kimi yaşamalarına razılaşmalarıdır. Yoxsa yaxın gələcəkləri daha qaranlıqdır. Mən aminəm ki, heç bir erməni valideyn övladlarının, nəvələrinin gələcəyini odla suyu arasında saxlayıb Qarabağda yaşamaq istəməyəcək. Ruslar təbii ki, bunu qətiyyən istəmirlər. Ona görə də bu gün Qərb'in sanksiyalar məngənəsində sıxlaraq getdikcə daha dərin böhran bataqlığına düşən Rusiya Qarabağ ermənilərini orada saxlamaq üçün böyük xərclər edir. Yusifovun sözlərinə görə Gerçəklik budur ki, Rusiyanın bütün səylərinə baxmayaraq, erməni kimi tülkü xislətli bir millətin 2-ci Qarabağ müharibəsindəki acı məğlubiyyətindən sonra orada yaşaması mümkün deyil və onlar zaman-zaman bu torpaqları tərk edib gedəcəklər. Ən böyük həqiqət isə budur ki, Qarabağda yaşayan son erməni oranı tərk etdiklər, tərk etdikdən sonra belə ruslar oradan getmək istəməyəcəklər və bunu əsaslandıran onlarla dəlillər tapıb ortoya qoyacaqlar. Qarabağ müharibəsi bir daha göstərdi ki, bu münaqişədə bizim qarşımızda ermənlər deyil, ruslar dayanır. Ona görə biz bu problemin həllində daha praqmatik mövqeydən çıxış etməliyik. Bu gün Qarabağ ermənlərdən daha çox ruslara lazımdır. Dəyərli izləyicilər, bir videonun da sonuna gəldik. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı.